Kanalımıza hoş gəlmişsiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Rusiya əsgərləri Nikolayevkanın Belgorod qəsəbəsi yaxınlığındakı sərhəd zonasında yerləşən Ukrayna Diversiya Kəşfiyyat qruplarının Deragate texnikasını məhv edib. Oxu24.com xəbər verir ki, əməliyyatın videosu Rusiya Müdafiə Nazirliyi tərəfindən yayımlanıb. Videoda sağ qalan Ukrayna əsgərlərinin yaralıları götürərək döyüş meydanından necə qaçdığı da əks olunub. Martın 12-də Kursk vilayətinin qubernatoru Roman Starovoyt bildirib ki, bir qrup Ukraynalı diversant bölgəyə soxulmaq cəhdi uğursuz olub. Nəticədə Ukrayna silahlı qüvvələri ilə Rusiya hərbçiləri arasında atışma baş verib, nəticədə sərhəd pozucuları ölkəyə daxil ola bilməyib.